İndi sizə danışacağımız bu hekayət qəmli olsa da insana qürur verən, xalqımıza şərəf gətirən, gələcək nəsillərimizə örnək ola biləcək bir hekayətdir. Doğma yurdumuzun ən müxtəlif bölgələrində biri-birindən xəbərsiz, üç qeyrətli vətən övladı böyüyürdü. Hər birinin ürəyində arzusu, istəyi, gələcək həyatları ilə bağlı qurduqları planları vardı. Hələ tanımırdılar bir-birlərini. Amma zaman gələcək tanış olacaqdılar. Bu tanışlıq dostluğa, qardaşlığa çevriləcək, son nəfəslərinə qədər onları tərk eləməyəcəkdi. Bu şərəfli vətən övladlarını birləşdirən yeganə amal isə vətən eşqi, vətən sevdası idi. Cavid ailəmizin böyüyü olub. 1988-ci ilin iyul ayının 5-ci anadan olub. Ailədə 3 oğlum, 1 qızım var. Orta məktəb qurtardı, sənədlərim verdi Heydər Əliyev adına Ali Akademiyaya. Həmin ildə qəbul oldu. Orta məktəb oxuyarkən o cidua, karateyə gedirdi, məşqçi idi. 2-3 medalı var. Birinci dərəcəli, əksəriyyətidir. Bircə də ikinci dərəcəli medalı var. Karatedə qara kəmər ustası idi. Ali məktəbdə də məşq dayandırmamışdı. Haçan ki, məktəbi qutarıb xidmətə getdi, evə gələndə həmin müəllimlər yanına məşqə gedirdi. O məşqin dayandırmamışdı. Ailəmizin ilk olub, ilk uşağımız. Ağıllı uşaq idi, tərbiyəli idi, gözəli idi. Arzusu da əvvəldən uşaq vaxtından hərbiçi olmaqdı. Axıra qədər də getdi. Axsaqqalımız idi. Uşaqlığına baxmayaraq axsaqqal kimi hərəkət edirdi. Mehriban idi, istəyəli idi hamı. Bütün günü çalışqan idi. Də o dincəlmək yox idi, o uşağa dayanmaq söhbəti yox idi. Ancaq idmanla, dərslə işdə görürdü, köməkləyirdi. Təmbəllik yox idi də, həm zirək idi, məsuliyyətli uşaq idi, çox dediyi cənnətindən atdı. Belə tay bərabər demək olar yox idi. Belə fərqli idi, çox fərqli idi. Hamıdan, bütün uşaqlardan fərqlənirdi, ha, bütün uşaqlardan fərqlənirdi. Mən dedim ki, gəl evləndirək, vaxt ötür də, vaxt ötür. On elə ondan məlumdur ki, deyirdi ki, dedi ki, o söz o idi, ha, əsas o sözü idi ki, mən evliyəm. Mən uşaqlarım da, əskərlərim də. Əllimlərim də istəyilisi idi, qohum ağrabənim də, qonşularım da. Hamım istəyilisi idi. Mehriban idi hamıyla. Dərslərində də gözəl əlaçı idi. Mənimə sual verəndə ki, sən hansı alı məktəbi seçmək istəyirsən 11-ci sinifdə, mən 1-ci ilə onda rəhbər keçmişdim. Dedi ki, bəs mən hərbi akademiya sənət vermişəm artıq. Mən dedim, sənə forma çox gözəl yaraşacaq. Xəbər gəldi mənə ki, Cavid qəbul olub. Sevincimin həddi də yox idi. Ona dedim ki, onda ilk formanı ilk dəfə geyəndə mənə şəkil göndərərsən. Dedi ki, başla mənə. Bir də gördüm ki, qapı döyüldü, girdi içəri. Əlində özünün şəkili böyüdülmüş halda.
Cavidi mən uşaq yaşlarından dərs demişəm ona. Çox səliqəli oğlan idi. Heç vaxt dərsindən dərsə gecikmək, dərsi bilməmək bu xüsusiyyətlər onda yox idi. Vaxtından əvvəl dərsə gələrdi. Qamətinə baxırdın, əsl hərbiçi qaməti var idi. Xüsusən axırıncı siniflərdə oxuyanda müəllimlərlə, şagirdlərlə, yoldaşlarilə o qədər mehriban idi ki, adam onun səmimiyyətinə valeh olurdu. And olsun Allaha, mənlə onun münasibəti, o qədər xoş bir münasibəti var idi ki, hər sözü ondan soruşurdum. O da hər sözü mənə deyirdi. Deyirdim ki, Cavid, Allah qoysa səndən yaxşı soldat olacaq, məktəb qutaran kimi əskərliyə gedəcəksən. Dedi, yox müəllim, mən bir zabit kimi əskərliyə gedəcəm. Torpaqlarımızı mən gedib azad eləyəcəm. Elə də oldu. Cavid getdi hərbi məktəbə. Arada görürsən, kəndə gəlirdi tətil zad vaxtlarında. Cüssəli oğlan idi. Çox səliqəli geyimi, kecimi. Onun bir dənə düyməsini açıq görmək olmazdı. Həm də səmimi idi. Gələndə müəllimləri ilə, şagird yoldaşları ilə ünsiyyət tapırdı. Allah ona rəhmət eləsin. Vətən uğrunda, torpaq uğrunda vuruşdu. Qəhrəman kimi, oğul kimi vuruşdu. Şəhid oldu. Qəbri nurla dolsun. Yəni, hər il Cavidin ildirimi yaxınlaşanda məktəbdə belə bir artıq əlini alıb, deyirəm ki, əskərə salam və yaxud da ki, Cavidə salam. Müəyyən mövzularda uşaqlara deyirəm ki, məktub yazın. Məktublar yazılır, özüm rəhbərliyim, özüm yığıram, özüm oxuyuram onu günlərlə, saatlarla. Orada körpə, böyük siniflər demirəm, indi böyüklər bambaşqadır. Amma körpə uşaqların fikirlərini oxuduqda insanın qəlbində nə qədər qəhər yaranırsa, ondan da artıq sevinc yaranır. Həyata inam yaranır ki, bizim gələcəyimiz var. Onu ziyarətə gedəndə mən o aşağı siniflərə deyirəm ki, bəs olmaz da valideynlərinizə icazə al. İnanın ki, hər il, hər bir uşağın gətirdiyi qərənfildən əlləri ilə məktəb müəyyən işçiləri, müəllimlər çələng görürlər. Baxıram ki, kimsə, hər bir kəs istəyir ki, nəsə orada az-azad olsun, zəhmət olsun. Hətta bəzən uşaqlara deyəndə ki, bəlkə sən uşaqsan, getməyəsən, deyir müəllimə, qoy yeriyim, əziyyət çəkim. Axı, o bizdən ötürü şəhid olub, bizdən ötürü canını verib. Bax, mənə elə gəlir ki, bax, bizim türkçiliyimiz, bizim bu böyük dünyada çox da böyük olmayan Azərbaycanımız, torpağımız, dövlətimiz bunun üçün yaşayır. Belə oğullarımız var və onların da inşallah davamçıları daim olacaq. Cavidin elədiyi qəhrəmanlıq bizim körpə balalarımıza, cavanlarımıza böyük örnəkdir. Onu bütün kəndin kiçiyindən böyüğünə bütün uşaqlar tanıyır. Cavidin adı gələndə hamısının gözü parlayır ki, kaş mən də Cavid kimi vətən uğrunda döyüşə gedirdim. Cavid kimi şəhidlərin, qəhrəmanların ürəkləri sakitdir. Ona görə ki, onlar işğal altında olan böyük bir ərazimizi düşmənlərdən geri aldılar. İndi hal-hazırda o torpağın qaçqınları öz vətənlərində yaşayırlar. Thank you.
Qabil Özəliyev 15 sentyabr 1991-ci ildə Naxçıvan şəhərində doğulubdur. Qabil 13 yaşında olanda atasını itirmişdi və həyatı çox keşməkeşli olubdur. Elə o vaxtdan başlayaraq işləməyə başlamışdı. O, əvvəlcə kiçik işlərdə işlədi, sonradan elə oldu ki, hərbiyə marağı oyandı və hərbiçi olmaq arzusunu dilə gətirdi. Əvvəlcə Heydəliyev adına Naxçıvandakı hərbi liseyə daxil oldu. Oranı bitirəndən sonra gəldi Bakı şəhərində Heydəliyev adına hərbi akademiyada təhsilini davam elətdirdi. Hərbi akademiyanı bitirdikdən sonra təlim tədris mərkəzində bir ildə əlavə kurs keçdi. O kursu bitirəndən sonra əvvəlcə Naftalanda təyin olunmuşdu. Naftalanda bir neçə dəfə fərqli fərmanla təlif olundu. Ailəsi ilə tez-tez telefon əlaqələri yaradırdı, çünki ailəsinə bağlı biri idi. Həm də düşünürdü ki, ailə başçısı da bu, bütün günü ailədə əlaqədə olmalıdır. Ailənin ata əvəz oldu. Özündən kiçik bacılarına, qardaşına, atasızlıqlarını unutturmağa çalışırdı həmişə. İki bacısını ata evindən gəlin köçürdü Qabil. Qohum əqrəbi ona deyirdi ki, bəs sən çox xərcə düşmə də, onsuz da qarşı tərəf bilir ki, siz atasız böyümüsünüz, o qədər imkan yoxdur. Deyirdi, yox, mən elə köçürməliyəm bacılarımı ki, kənardan deməsinlər ki, yetim qızlar və yaxud da ki, imkansızlar. Əksinə, hamudan daha çox çalışırdı ki, onlar üçün yaxşı şərait yaratsın. Heç kim deməsin ki, Qabilin bacıları imkansız olubdurlar. Sonra Qabilin özü üçün toy eləmək lazım oldu. Öz sinif yoldaşı var idi, elə 11 il eyni sinifdə oxumuşlar. Həmin qızdan xoşu gəlirdi. Razılaşdılar, elçilik oldu, toy sonra mərasimə baş tutdu. Və bir müddət Qabil həmin xanımla birlikdə Tərtərdə yaşadı. Artıq həmin vaxtı Qabilin təyinatı Tərtərə verilmişdi, Tərtərdə idi. Cəmisi onlar 10 ay evli həyatı sürdü, onların evli həyatı. 2015-ci ildə onun toyu olmuşdu, 2016-cı ildə aprel ayında Qabil şəhid düşdü. Qabilin şəhid olmamışdan əvvəl övladının dünyaya gələcəyini bilirdi. Dünyaya gələcək oğul övladına atasının adını qoymaq istəyirdi. Amma nə biləydi ki, oğlu onun, şəhid atasının şərəfli adını, Qabil adını daşıyacaq. Aprel döyüşləri başlayan vaxtı həddindən artıq çətin bir dövr idi. Əslində, Qabil həmin vaxtı məzuniyyətdə olmalı idi. Çünki onun 29-u tarixində oğlu dünyaya gəldi və Qabilə əlaqə yaratdıq, təbrik elədik və dedik ki, ad qoyma mərasimində mütləq iştirak eləməlisən, özün gələrsən. Amma taliyə elə gətirdi ki, iştirak edə bilmədi o ad qoyma mərasimində. Biz əslində gözləyirik ki, o 3 gün xəstəxanada yoldaşı qalmalı idi. Həmin dövrdə Qabil gəlməli idi, xəstəxanadan özü çıxarsın. Hətta gülə qədər bağlatdırmışdıq ki, Qabil gəlində əziyyət çəkməsin də, bir də gül bağlatdırmağa vaxt itirməsin, getsin xəstəxanadan götürsün. 29-u axşam əlaqə saxlanmışdı, sonra ayın 1-i gündüz əlaqə saxlamışdı və demişdi ki, mən gəlib çatacağım da narahat olmayan xəstəxanadan çatmağa. İkisində artıq uşaq xəstəxanadan çıxmalı idi. Amma bizim xəbərimiz yoxdur ki, artıq birindən ikisinə keçən gecə o şəhid olmuşdu. Qabil Özəliyev, Adil Adilzadə və Cavid Dədəkişiyev. Üçü həm yaxın dostu idilər, qardaş qədər dostu idilər, həm də döyüş yoldaşı idilər. Elə sonda da üçü də eyni vaxtda şəhid olmuşdu. Gərgin döyüşlər zamanı bu igidlərin qəhrəmanlığı haqqında hətta düşmənin informasiya orqanları da məlumat vermişdilər. Erməni mənbələri bu dəstənin onların bir tankını, çoxlu zirehli texnikasını sıradan çıxardıqlarını, silah ambarını partlatdıqlarını və canlı qüvvələrini ciddi təlafata uğratdıqlarını bildirirdilər. Və həmin üçünün onlara vurduğu zərər haqqında ermənilərin öz etirafları da göstərir ki, doğrudan da bunlar həqiqətən çox böyük döyüşlər keçiriblər. Qabil şəhid olundan sonra mən onun döyüş yoldaşlarından biri hospitalda yatırdı, onun yanına getmişdim, yaralanmışdı həmin vaxtı. O danışırdı necə döyüşməklərini,
deyir ki, bəs biz qabilə dedik ki, sənin övladın yeni doğulub da, sən övladı hələ görməmişsən, biz səni qoruyaq, sən bizdən arxadaca. Dedi ki, yox, əslində öndə mən olmalıyam. Hətta orada bir əsgər olmuşdu, evin tək uşağı idi həmin oğlan. Onu özlərinlə getməyə qoymamışlar ki, sən evin tək uşağısan, atan da yoxdur, ana himayəsindəsən, sənə nəsə olsa anan tək qalacaq. Ona görə onu qabağa getməyə qoymamışlar. Sonradan həmin oğlan yaralanmışdı və o əsgər mənə danışırdı qospitalda bunları. O deyirdi ki, biz bir neçə postu alandan sonra bir yerdə daldalanacaq var idi. Orada oturduq, qabil siqaret yandırdı. Bizə dedi ki, biz talışı biz almalıyıq. Mən istəyirəm ki, oğlumu görməyə qəhrəman kimi qayıdım. Həmin gün bütün Naxçıvan əhalisi hava limanına toplaşmışdı. İgidlər yurdu bu qədim torpaq öz şəhid balasını gözləyirdi. Naxçıvanda yaşayan əhali çox böyük dəstək oldu ailəyə. Minlərlə insan hava limanına gəlmişdi, onu orada qarşıladılar. Anasına dəstək oldular, hamımız biz qabiliyik deyə şüarlar səsləndirdilər ki, ağlama. Təbii ki, anası həddindən artıq dözümlülük göstərdi. Məncə, hər an o dözümlülüyü göstərə bilməzdi. O, orada dedi ki, bəs mən ağlamayacam, çünki qabilə söz vermişəm ki, mən ağlamayacam. Çünki ondan əvvəl qabilə ona demişdi ki, mən şəhid olsam ağlamazsan. Çünki başqalarının övladı övladdır, sən övladın onlardan üstün deyil, hamı üçün, övlad hamı üçün eynidir. Oğluna verdiyi sözü tutan Nuriyə ana, həmin gün çoxlarının edə bilməyəcəyi mətanəti göstərdi. Göz yaşlarını ürəyinə axıdaraq, oğlunun tabutunu daşıyan insanlarla çiyin-çiyinə durdu. Qabilin anası sözünü tutdu, ağlamadı. Atasının əvəzindən özü girdi onun cənazəsinə, onun tabutunun çiynində daşıdı. Dəfn olunan yerə qədər. Orada da dəfn olunandan sonra bayrağı qardaşına verdilər. Qabilin cənazəsinin üzərində olan, tabutun üzərində olan bayrağı qardaşına verdilər. Qabilə igidliyinə görə 3-cü dərəcəli medal verildi. Ailəsinə Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri tərəfindən 2 otaqlı bir ev verildi. Davamında olaraq ailə ilə hal-hazırda da maraqlanırlar, dəstək olurlar. Bu insanlar əvvəlcədən elə bir hiss eləyiblər. İstər Adil olsun, istər Cavid olsun, istər digər bizim şəhidlərimiz olsun. Hər birinin həyat yoluna nəzər salanda, onların xatirələrinlə dinləyəndə, onlarla dostlarının, döyüş yoldaşlarının, onların həyatı haqqında xatirələrini eşidəndə insan düşünür ki, doğrudan da bu insanlar özlərini torpağa, vətənə qurban demiş insanlardır. Yəni, öz qanlarını torpaq üçün tökməkdən bir an belə bunlar çəkinmirlər. Adilzadə Adil, mənim böyük oğlum. Balacası da iki evladım olub. Balacası qız. 93-cü ildə, aprelin 17-ci Mingəçevir şəhərində anadan olub. Şəhərdə bir nömrəli məktəbə gedib, birinci sinifə, altıncı sinifə kimi orada oxuyub. Yaşayış yerini dəyişdiyimizə görə köçmüşük bu bağ masivinə. Heydər Əliyev fondu tərəfindən bu bağ masivində 20 nömrəli məktəb tikildi. Altıncı sinifdən o məktəbə gedib. Yəni, uşaqlıqdan o vətənpərvər böyüyüb, böyüməyinə, yəni o devrə düşüb. Da bu uşaqların doğulduğu vaxt, Qarabağ hadisələri, bu, yəni görüb məktəb vaxtlarda, məktəbdə keçirilən, evdə danışılan, qaşqınlar gələn vaxtı, hamısı bu uşağın böyüdən vaxtı. Ona görə bu vətənpərvər böyüyüb, hələ vətənli sevən olub. Uşaqlıqdan idmanı çox sevirdi. Onun tərifnaməsi ilə qramataları zadı var. Məktəblər arasında basketbolda birinci yer tutub, futbola gedib birinci yer tutubdu orada. Bu şəhər komandasında oynayıbdı. Oxuyan uşaq idi, yaddaşı çox güclü idi, çox savadlı idi. Bir dəfə baxırdı kitaba, o yəni yadında qalırdı hər şey. Futbola nəsə can atdı, bura yazıldı komandaya, şəhər komandasında oynadı.
Gəldi hərbi xidmət vaxtı çatana kimi, yəni futbola gedib. Ondan sonra da hərbi xidmətdə də qayıtdı. 15-ci ildə yazıldı, yəni getdi maxi müddətdən artıq xidmət etmə. Məsələn, neçə aydır da orada xidmət edirdi, 7 aydı, 8 aydı. Orada da o həmən Qabildi, Cavitdi, bunlarla dostlaşmışdı, o qədər mehribanlar. Yəni, belə bir-birini həmən insanlar tapır da bir-birini. Elə hara geçsə, həmə öz xasiyyətinə uyğun xas insanlar tapır. 2016-nın mart ayında gəlmişdi, Novruz bayramı gəlmişdi. Həyətdə indi göstərəcəm sizə, yapın əzgili ağacı var idi. O, elə bir evin, həyətin o biri üçüncündə elə bir o bitmişdi. Onu oradan çıxartdı, gətirdi. Həyətin düzbağı indi buradan da görünür, qabağına əkdi. Dedi ki, mama, mən ağacıma yaxşı baxarsınız. Elə bir onun ürəyinə damış ki, o şəhid olacaqdı. Bir gün gəldi, bir o sözü dedi ki, mama sən bilsən ki, bizim nə gözəl torpaqlarımız ermənilərdədir. Mama, görsən inanmazsan. Çünki mən düzünü desəm, mən görməmişəm, Tərtərə iş getməmişəm. Nə bilim mən, daha başqa bölgələrimizi tanımıram. Amma Adil gəlib onlardan, o yerlərdən danışırdı, mama dağlıq, iki dağın altından çay axır. Mama adama elə gözəl daha təsir bağışlayır ki, gül kimi torpaqlarımız düşməndə qalıbdır. Bax, o elə bil ki var, o qədər yanıq tökülürdü ki, bizim torpaqlarımız niyə düşməndə qalsın. Onun üzündə bir nur var idi. Və biz elə bilirdim ki, o uşaqdan qeyri-adi nəsə olacaq. Bunu elə bir gözləyirdik. Çünki o qədər tərbiyəli, o qədər, belə bir söz var dilimizdə, qız hayalı, qız abırlı bir uşaq idi. Həqiqətən bir söz deyərdim, qızarardı, utanardı və o qədər də tərəf keçdiyi var idi. Hətta belə bir şey sinifdə olmuşdu, bir dəfə qarışıqlıq olmuşdu, nəsə mən orada əvəz etməkdim, onu da qeyd edim ki, o sinifdə. Və bu qarışıqlıq zamanı o boynuna almadı ki, dava nə üstündə oldu. Sonradan aydınlaşdı ki, hansısa başqa bir müəllimin üstündə bu dava olub və o bu davada fəal iştirak eləmişdi müəllimi müdafiə eləmək üçün. Amma yenə də demədi, onu o müəllimin yəni, yanında hörmətli olmaq üçün belə demədi. Biz sonradan, bəlkə də o bilmirəm, 2-3 ildən sonra bildik ki, bu nə üstündə olmuşdu. Axır 3 ayda Adil bu saxladı. Ki, dedilər ki, siz özə hamı da onu qabil oxşadırmış orada da, öz olduqları yerdə də. Ki, bir-birinizə oxşursunuz. Adil bığ saxlayandan sonra o bığınla bir fəxri verir ki, mən Qabil oxşuyuram. Həmişə elə deyirdi. Deyirdi, ata, bir dostum var, indi onu gətirəcəm. Bilirsiniz, Adil çöldə olan hadisələri, ya indi orada olan hadisələri, evdə danışan da öyle idi. Yenə deyirəm, dostların yanında danışır. İndi, Adil haqqında çox şeyləri mən dostlarımla öyrənirəm, eşidirəm ki, Adil belə dedi. Adilin hələ sözləri var idi ki, evdəkilərlə bölüşmürdü, yəni ancaq dostlarına danışırdı. Yəni, istəmirdi ki, evdəkilər narahat olsun, hərbidə olan şeylər ümumiyyətlə xoşlanmırdı danışmaqdan. Biz yaxın olduğundan dostlarına güvəndiyinə, yəni, o da hamıya yox. Adil ümumiyyətlə çox dostu olmayıbdı. Bir-iki nəfərə belə özümüz aramızda danışanda çox istəyərdi, yəni, müharibə olmağını. İstəyirdi ki, müharibə olsun, can atırdı müharibə olmağına, vuruşmağa. Yəni. Texnikalara çox həvəsli idi ki, müharibə olsa, onun texnikanı istifadə eləməmişik, eləyərdik ermənilər üzərində, irəli gedərdik, filan rayonumuzu görməmişəm, görərdim. Yəni, çox işğal olmuş torpaqlar haqqında çox maraqlı idi bunun üçün ki, çox can atırdı ki, torpaqları əldə eləsin. Özü də hərbiçi olmağı daha buna qürur verirdi ki, qürur duydu hərbiçi olmaqdan ki, mən torpağı qoruyuram. Alacaq, gedəcəyik, özümüz görəcəyik. Həmişə yazırdı ki, gün ismini deyən mürəhli yata bilərsiniz. Bu Adilin son dəfə Mingəçevirdən hərbi hissəyə yollanan vaxt dostuna telefonla göndərdiyi səs yazısıdır. Çıx yavaş-yavaş avtovazala, mən də bir 10 dəqiqə çıxıram, Elnurdan gələcəm. Sən gəl, sən ora, görüşək avtovazala, gəlim, çıxıram. Cavidlə Qabilin döyüşə yollanmasını eşidən Adil,
onun da dostları ilə birgə ön cəbhəyə göndərilməsini komandirdən xahiş eləyir. Axı onlar yağı düşməndən qisas almağa bir yerdə and içmişdilər. İndi həmin gün gəlmişdi. Adilin komandiri gəlmişdi bizə. Ağladı ki, dayı, mən Adili saxlaya bilmədim. Adil o günü heç müharibədə daha döyüşə girəsi də öyleydi. O döyüşdə olmalı da öyleydi. Qabil ilə Cavid döyüşdə olduqlarına görə Adil dayanmadı. O da inanın ki deyir, əl çəkmədi məndən. Axırıncı dəfə bu aprelin biri günü zəng elədim, axşam 6-ya qalmışdı. Hər gün danışırdıq. Atam nə olub deyir, nə gündə nə olub, niyə zəng eləsən, dedim, ata olarsan başa düşərsən, da darıxmışıq da səsi eşitmək istədik. Dedi, ata, mən Qarabağı qoruyam. İnanın ki, onun nəşi Mingəçevirə gətirilən günü bütün Mingəçevir cəmaatı oradaydı. Və biz sanki bir, bilmirəm, biz siz həm ağlayırdıq, həm o izdiham elə bir izdiham idi ki, elə bir ki, toy karvanını qarşılayırdıq. Bir fəxr də var idi, bir qürur da var idi içimizdə. Yəni, mən deyim ki, sizə bir ağrı acı var idi, o təbiidir, hamımız anayıq, hələ ki, bir müəlliməsi də olmuş insanlarıq, amma ondan əlavə bir qürur da var idi, bir fəxr də var idi ki, yəni, belə bir evlad, belə bir evladın Mingəçevir şəhərində onun elə qarşılanmağı bizə bir qürur verdi ki, demək, xalq qiymətləndirir, demək dəyər. Demək, bu insanlar üçün, bu vətən üçün candan keçməyə dəyər. Belə qarşılanacaq demək şəhid. Və inanın ki, bütün hamı oradaydı. O, belə bir söz var, 7-dən 77-yə. Elə qoca insanlar gəlmişdi ki, ora çox çətinliklə gəzirdilər, amma gəlmişdilər. Elə körpə uşaqları gətirmişdilər, mən hətta deyirdim ki, əzilər uşaqlar. Deyirdi, yox, qoy görsün, bu bir qürurdur, bu bir fəxirdir. Uşağı da anladırdı, onu anlayacağı bildiyində valideyni anladırdı ki, bu kimdir gələn. Nə qədər ki, biz müəllimlər və onun təhsil aldığı məktəb kollektivi varsa, o qədər də adilimiz yaşayacaq. Bu, ən azı bizim vicdan sözümüzdür, vətəndaşlıq borcumuzdur. Biz Adilzadənin yaşaması və təbliğ olunması yolunda çox şeylər eləmişik və etmək də bu bizim borcumuzdur təbii ki. Nə? Məsələn, mənim rəhbərlik etdiyim sinif, 9B sinifi, artıq 10B adlanacaq və onlar Təhsil Nazirliyi tərəfindən Şəhid Adil Adilzadənin adını daşıyan nümunəvi sinif seçildi. Bu bizim üçün bir qürurdur, bir fəxirdir ki, o uşaqlar bizim o Adil Adilzadənin o qanının töküldüyü, şəhid olduğu torpaqlara getdilər, Lələtəpədə oldular və mən onlara göstərdim ki, burada neçə-neçə adillər, neçə-neçə şəhidlər, bax, bax, burada can qoyub, ay uşaqlar, bizim bugün sakit yaşamağımız üçün. Və bu bizim borcumuzdur ki, təkcə Adilzadəyə aid deyil bu sözlərim. Bizim borcumuz ümumiyyətlə şəhidləri yaşatmaqdır. Hər bir ana üçün çətindir evlat itirmək, hər bir valideyn üçün çətindir. Amma mən bir şəhid anası kimi, həqiqətən bunu sidq ürəkdən deyirəm, şəhid anası kimi, mən Adilimə yəni ağlayıram hər gün, hər onun üçün ağlamadığım saniyələr yoxdur. Onu axtarmadığım saniyələr yoxdur. Amma ən əsası mən bilirəm ki, mənim oğlum şəhiddir. Çünki bu arzuluyurdu, bu şəhid olubdur. Nağılların, hekayətlərin sonunda həmişə göydən üç alma düşür. Bizim hekayəmizin sonu isə belədir. Vətən torpağına üç igidin müqəddəs qanı döküldü. Cavidin, Adilin, Adilin və onlar kimi neçə-neçə qəhrəman şəhidimizin ruhları o qanla yoğrulmuş mübarək vətən torpaqlarında son qələbəmizi gözləyirlər. O günsə yaxındadır, lap yaxın.